Kanada vizasında şirkətlə müraciət edib 2 dəfə rədd cavabı alandan sonra mənim mentorluğuma yazılıb və ilk dəfədən müsbət cavabı almağına səbəb nə oldu? Bu günləri sizə həmin məsələ barədə danışacağam. Və diqqətlə qulaq asın, sona qədər qulaq asın. Əgər sizə də maraqlıdırsa ki, Kanada vizasında əsas incəliklər nələrdir, bunu sizlə bölüşəcəm və şirkətlərin sizə boş-boş danışdıqları, bəhanə gətirdikləri səbəblərin hamısını unudun. Və bu video sizə ona görə də lazımdır ki, şirkətlər sizə bu sözləri deyəndə artıq biləsiniz ki, bunlar yalandan danışırlar. Yəni, boş yerə iş görmürlər, sadəcə vaxt öldürürlər. Çünki danışdıqları hər bir yalanlar eynidir və bütün şirkətlər də bu yalandan istifadə edirlər. Deməli, diqqətlə qulağı asın, çayı, suyu hazırlayın. Ətraflı danışacağım sizlə. Video uzun ola bilər, amma kimə maraqlıdırsa baxsın, maraqlı deyirsə baxmaya bilər, keçib başqa videoya baxsınlar. Sizə bu deyəcəm ki, necə oldu ki, şirkətlə müraciət eləyəndə 2 dəfə rədd cavabı aldı, amma mənlə 1 dəfəyə müraciət eləyib müsbət cavabı aldı. Yəni, bu sizə də maraqlıdır ki, necə olur bu? Əslində, bu viza məsələsi həqiqətən də çətin, gözünüzdə böyüdüləsi bir şey yoxdur burada. Sadəcə, bax, standartlar var ki, onu izləməlisiniz. Sizdən nə tələb olunursa, onları, sənədlərini toplamalısınız və sənədin yazılmaq qaydası nədirsə, 2-3 dənə video var kanalda, ona da baxıb, yazıb özünüz müraciət edə bilərsiniz. Yəni, burada bir şirkət magic eləmir. Şirkət burada bir nəsə özündən əlavə şey yaratmır ki, orada sizin üçün müsbət cavab alsın. Yalandan vəd verə bilər sizə ki, o ilk dəfədən sizdən pul alsın filan. Amma burada belə mən məsələ görmürəm. Sadəcə siz biraz da tənbəlsiniz özünüz. Çünki belə deyim də, vaxtınız yoxdursa, eləmək istəmirsinizsə, kiminsə sizin üçünsə eləməyini istəyirsinizsə, mütləq ki, burada bir məqam olmalıdır ki, ya güvəndiyiniz bir adamdan eləməlisiniz, ya da ki, tanımırsınız, eləmirsiniz, sadəcə sıfırdan başlayırsınız. Kim tutar, tutar və rədd cavabı alandan sonra da baxacaqsınız ki, hə, nə oldu, buna səbəb nədir? Düşəsiniz həmin şirkətin üstünə, şirkət də sizdən pul alıb deyə ikinci, üçüncü dəfədə müraciət edəcək. Amma bu belə olmur, gözəl insanlar. Çalışın ki, bir dəfə müraciət eləyin, biraz gec müraciət eləyin, sənədləri düzgün yazın, amma ilk dəfədən müsbət cavabı alın. Çünki ilk dəfədən müsbət cavabı almayanda sonradan o müsbət cavabı almaq üçün çalışdığınız sözlər, cümlələr var ki, bunu çox diqqətlə yazmalısınız, çox ətraflı göstərməlisiniz ki, siz 3-cü dəfədə, 4-cü dəfədə artıq rədd cavabı almayasınız. Deməli, sizlə indi video getdikcə də görəcəksiniz, məktubu paylaşacağım ki, tələbənin 40 üzəri yaşı var bildiyimə qədər. Heç yaşı belə deyim, maraqlı deyirik, çünki sənədlərlə əsas maraqlanırıq da. Heç bir sənədə demək olar ki, baxmadım. Sadəcə bu şirkətin onlar üçün yazdığı Letter of Explanation məktubuna baxdım və baxanda da bilinir ki, rədd cavabını niyə görə alıb. 100% ki, bu Letter of Explanation-a görə rədd cavabı almalıydı. İndi video getdikcə belə deyim də, tam bütün hər bir hissəsini göstərməyəcəm ki, burada bu sözü dəyişmişəm, bu cümləni dəyişmişəm filan. Əvvəlcə sizə şirkətin yazdığını göstərəcəm və daha sonra da özümün yazdığım, düzəliş elətdirdiyindən sonra tələbənin yazdığı, hazırladığı məktub necə olubsa onu sizə göstərəcəm. Və fərqi də özümüz görəcəksiniz ki, həqiqətən çox böyük bir şeydir. Deməli, tələbə Kanadada musiqi təhsilini davam elətdirmək üçün müraciət eləyib və Azərbaycanda kifayət qədər incəsənət sahəsində öz təcrübəsi var və pianistdir. İndi siz məktubu görürsünüz. Burada yazır ki, Capilano University in British Columbia, Kanada 2024-ün sentyabrında başlamaq üçün. Və bax, bu ümumi sizə göstərim ki, struktur necədir. 4 səhifəlik məktub yazıblar. 4 səhifəlik məktub kimə lazımdır? Axı, ay gözəl insanlar. 4 səhifəlik məktub heç kimə lazımdır. Heç kim onu oxumayacaq sona qədər. Sadəcə key pointlar var ki, onlara baxacaqlar. Əgər uyğundursa, qəbul gələcək. Uyğun deyirsə, sizə rədd cavabı verəcəklər. Boşuna özünüzü çətinə salmaq, nə bilim, 4-5 səhifəlik yazmaq, o saat bilinir ki, sizin burada nəsə bir gizlədiləsi məqamınız var ki, boşuna bu qədər söz doldurmuşsunuz bura. Nəsə, başdan başlayaq. Burada belə də bir şey yazırlar ki, mənim atamın, anamın, nə bilim, valideynlərimdən mənə keçib ki,
belə bir sahəni seçmək, sonra onların marağı sahəsində seçmişəm filan. Gözəl insanlar, akademik məktubda, xüsusilə də ki, sənin 41 yaşın var və 40-dan yuxarıdır yaş. İstər lap 25 olsun, fərqi yoxdur onun. Valideynləri akademik məktuba yazmağa ehtiyac yoxdur və viza məktubunda da valideynlərim məni buna yönəldib, nə bilim, valideynlərimdən mənə qalıb maraq, ona görə bunu seçmişəm filan. Bu kimi sözlərə, cümlələrə fikir verməyə ehtiyac yoxdur. Və siz çalışın ki, qısa olaraq məzmunu başa düşün ki, necə yazmaq lazımdır. Letter of Explanation sənədinin strukturu bir mənalı olaraq bu formada olur. Birinci, introduction olur, məktuba başlanğıc. Daha sonra sənin background'un təhsil haqqında, daha sonra sənin background'un iş təcrübəsi haqqında, daha sonra gəlir sənin Kanadanı seçmək səbəbin, yəni ki, nəyə görə Kanadanı artıq seçməyi planlaşdırmışsan və universitetə müraciət edirsən. Daha sonra universiteti seçməyə səbəbin və sənin universitetdən alacağını necə tətbiq eləyəcəksən. Bunları yazandan sonra düşürsən sənin məzun olduqdan sonraki planların, daha sonra yazırsan sənin financial məsələn, yəni ki, pul barəsində olan nə qədər banka hesabın var, nələri invest eləyib gəlirsən Kanadaya və ya sənin sponsorun var, sponsor haqqında məlumat yazırsan. Deməli, bu formada olur da, planlaşdırılmış şəkildə yazırsan. Yazırsan ki, 1 illik ən azı 21 min Kanada dolları yaşayış haqqı üçün tələb olunur. Bunu bu formada qarşılayacağam. Təhsil haqqı bu qədərdir. Təhsildən mən depozit vermişəmsə, depoziti bu qədər ödəmişəm, hazırda aktivdir depozit və bunu yazmaqla kifayətlənməyin, həmin yazdığımız sənədlər, ödədiyimiz qəbzlər, sənədlər, acceptance letter varsa və ya sponsor letter varsa, bunların hamısını additional məktub kimi də yükləməlisiniz. Yəni, bunu yükləmədən yazmağınızın mənası yoxdur. Yükləməlisiniz və yüklədiklərinizin hər birində letter of explanation-da izah eləməlisiniz. Və bu finans hissəsində də təbii ki, qeyd edirsiniz dediklərimi və sizin təhsil haqqı nə qədərdir, nədən ödəyirsiniz, necə ödəyəcəksiniz, sponsor varsa həmin adam nə qədər sizə sponsorluq eləyir və daha sonra sizin birinci dəfədən, ikinci dəfədən Kanada vizasından ləğv cavabı almağınızı qeyd eləməyə ehtiyac yoxdur. Bax, bir dəfəlik deyirəm, ehtiyac yoxdur yazmağınıza. Özünüzü dəridən qabıqdan çıxardırsınız ki, ay nə bilim, birinci dəfə yoxlayanda səhv olub, ikinci dəfə yoxlayanda inanıram ki, mənim sənədlərim düzgün olub, amma niyə görəsə mənə rədd cavabı gəlib. Sən kimsən axı, ay şirkət, sən kimsən bu Kanadanın səfirliyinə deyəsən ki, mən hər şeyi düz yazmışam, amma sizdə səhvlik olub bunu yoxlamaqda. Bunu niyə görə yazırsınız ki, yəni məqsəd nədir? Mən heç vaxt tələbələrə bunu yazdırmıram ki, sən yaz orada niyə görə ləğ cavabı almışsan. Ləğ cavabına köklənməyin. Ləğ cavabı almışsan, vəssalam. Onun GCMS sənədində baxmışsan ki, nəyə görə sən ləğ cavabı almışsan və onun üstündə düzəlişləri edirsən ki, ləğ cavabını ikinci dəfədə, üçüncü dəfədə almayasan. Məqsəd budur ki, sənin birinci dəfə aldığın rədd cavabının səbəbini ortadan qaldırırsan, amma bunu letter of explanation-da daha sonra yazmağa ehtiyac yoxdur. Hər dəfə şirkətlərdən görürəm ki, yazırlar, məktublar gəlir mənə ki, deyirlər, məsəl üçün, mənim məktubumda bu şey həqiqətən də açıqlama verilmişdi, kifayət qədər balansım var idi, dərsləri də mənim background-uma uyğun idi, amma buna baxmayaraq ləğ cavabı verilib, mən fikirləşirəm ki, bu ədalətli deyil. Bu cümləni yazmayın. Yəni, bu kimi fairness sayılmır filan, bunları yazmayın. Bu, həqiqətən də pis qarşılanır və pis çıxır ki, sən məktubunda bunu yazırsan. Məqsəd, əgər yenidən müraciət eləyib müsbət cavabı almaqdırsa, buna köklənməyin, ləğ cavabı barəsində heç nə yazmayın. Çalışın ki, artıq yeni bir məktub kimi yazasınız, müraciət eləyəsiniz. Bunun səbəbi nədir? İndi bir az da açıqlayayım sizə. Bunun səbəbi odur ki, bax, tutaq ki, birinci dəfə rədd cavabını verən, yoxlanış eləyən adam bu X adamdır. İkinci dəfə sənin sənədini yoxlayacaq adam Y adamıdır. Yəni, bunlar fərqli insanlardırlar. Sən yeni bir məktub kimi ona təqdim elə.
Day demək ki, birinci dəfə ləğ cavabı almışam, nə bilim buna görə filan, nə cəmaatı niyə yorursuz? Yəni, başda sıfırdan yazmağa sən özünü izah elə, vəssalam. Yəni, bu formada olur. İndi şirkətlər bilirəm ki, mənim dediyimdən xoşları gəlmir, özləri yaza bilmirlər, mənim yazdığımı da, belə deyim, qəbul eləmək istəmirlər. Amma reallıq budur. Sizdən ləğ cavabı alanlar mənə gəlir. Məndən ləğ cavabı alıb sizə gələni görmüşsünüzsə, rəydə yazın. Bax, açıq deyirəm sizə, məndən ləğ cavabı alıb, şirkətə müraciət edib, şirkətlə müsbət cavabı alan varsa, rəydə yazsınlar, açıqdır hamıya. Və keçən dəfədə bir insan var idi, mənə yazmışdı ki, xaricdə təhsil şirkətlərinin birində işləyir, Kanadaya təhsil üçün düzəldirlər. Deyir ki, bizim şirkətdə bu menecerdir, sonra şirkət rəhbəri, hamısı səndən zəhləsi gedir. Çünki hamı gələn bu müraciətçilər gəlirlər, deyirlər ki, bəs Eminin videosunda belə görmüşük, siz də belə eləyəcəksiniz, yoxsa yox. Deyir, hər dəfə o tələbələr gedəndən sonra başlayırlar sənin dalınca danışmağa filan. Fərqi yoxdur. Nə danışırsınız, danışın. Reallıq budur. Mənim gördüyüm işlər budur, sizin də gördüyünüz işlər budur. Yəni, buna çox köklənməyək. Sonda mən deyim sizə ki, bu mənim yazdığım məktubda fərq nədir? Dediyim ardıcılıqlarla yazmışam və yazmışam deməyim də, mən yolu göstərmişəm, tələbə özü yazıb. Və mentorluğun da mahiyyəti odur ki, mən sizə hazır formada bunu vermirəm. Sizə öyrədərək bunu yazıram ki, biləsiniz nə yazırsınız. Bəlkə mən yazdığımda səhv var burada. Niyə görə? Sənin haqqında tam məlumatlı deyiləm. Bunu ağzıma gələni də yaza bilərəm ki, sırf uyğunluq olsun, sırf gözəl görünsün. Amma bu səndə yoxdur. Və ona görə də mən sənə deyərək, sənə izah eləyərək, qeydlər apararaq yazdırıram. Və sonda yazdığım məktubun da forması budur. Dediyim qaydada, sənin müraciətin zamanı ailə üzvlərinə fokuslanmağa ehtiyac yoxdur. Ailəvi gəlirsənsə və ya tək gəlirsən, ailəni qoyursan Azərbaycanda, özün tək gəlirsən oxumağa. Bunun heç bir aidiyyatı yoxdur və ehtiyac da yoxdur ki, məktubunda göstərəsən. Bu letter of explanation sənədi sırf sənə uyğundur. Sən yazmalısan bunu, sənin özün haqqında yazmalısan bunu. Və məktubun da yazılış forması dediyim bu qaydalarda olmalıdır. Əsas məsələ odur ki, araşdırmanı düzgün eləyin. Azərbaycana mütləq ki qayıdacağım. Məni bağlayan səbəblər tonlandı. Mən mütləq ki Azərbaycana qayıtmalıyam. Bu qədər səbəblər göstərdiyim halda mənə ləğ cavabı gəlir. Təbii ki, sənə ləğ cavabı gələcək. Özün fikirləş ki, bax, bir ölkə sənə təhsil verir, sənə viza verir, sənin gəlməyin, yaşamağın, onun özündən də pul çıxır səni bura gətirməyə. Və təsəvvür elə ki, sən təhsili bitirəndən sonra mütləq ki, vacib olaraq qayıdırsan, ölkədən çıxırsan. Yəni, burada o Kanadanın səndən qazancı nə oldu? Sadəcə planlar olaraq göstərirsən ki, mənim təhsildən sonraki, məzun olandan sonraki planlarım nədir? Bunu Kanadaya uyğunlaşdırma. Bunu Azərbaycana uyğunlaşdır. Nə bilim, Rusiyaya, harada qalırsan, orada ora uyğunlaşdır. Yəni, videonu çox uzatmayaq, özünüzdən müğayət olun. Mentorluq almaq istəyirsinizsə, rəydəki ilk linkdən müraciət edin, göstəricilərimizə baxılacaq. Hər kəs qəbul olunmur, kimin göstəriciləri uyğunsa, onlar qəbul olunub, hazırlaşdırır. Özünüzdən müğayət olun, Emin Bərxanov, hələlik.